Yani toylara gedə bilirik, yaşlara gedə bilmirik. Nədir yani mövzunun əsası nədir? İndi pandemiyadır, indi hamı əməl etməlidir. Məncə bundan asılı deyil ki, yas olsun və ya toy qonaqlığı və ya iclaslar olsun, hər yerdə xəstəliyin yayılmamağının əsası ona diqqət göstərmək lazımdır və bir vətəndaş olaraq qayda qanunlara riayət etmək lazımdır. İndi bundan söhbət gedir ki, yas mərasimləri təşkil edilməyində problem var. Onu araşdırmaq lazımdır ki, harda problem əmələ gəlir və nə üçün problem əmələ gəlir. Adam çətinlik çəkir, cavab vermək. Ciddi məsələdir bu pandemiya məsələsi, olduqca ciddi məsələdir. Amma ki, hökumət qərar verir də buna, biz nə deyə bilərik? Amma əgər toylara icazə verilirsə, yaslara da verilməlidir, niyə də yox? Amma metroya 500 nəfər birdən gelir basa-bas. Bu nədən olur? Toylar, yaslar olmaz, metro yollar basa-bas. Bu nədən olur? Hə, yaslara niyə gedə bilmək ki? Burada cəmaat istəyir ki, öz ölüsünü istədiyi kimi yola salsın, hörmətlə, izzətlə, nə bilim də. Gedirsən evdə qoymurlar, şey eləyirlər ki, davay çıxın, qaçın, tez olun, olmaz, yığışmayın bir yer. Evin içində də adam öz qohum əqrabası gəlib ölüsü ilə vidalaşa bilmir. Düzgün deyil də bu. Gedə bilmirik, iştirak eləyə bilmirik. Qalırıq belə. Məsələn, toylara icazə verirlər, yaslara icazə vermirlər. Müəyyən ki, yeni qaydalara riayət edəndə hər yerdə yol var, yol açıqdır. Necə deyilən menyusu var, hüzür menyusu. Bu, həm də müsəlmançılığın öz adətidir. Yaslara da qorunmaq şərti ilə gedirik, bəli, lazımdır da.